Onun o durumu var idi mi ki da, yəni belə deyək, siz bilirsiniz axı, valideynsiniz ki, hansı uşağın o zəif xarakterində psixoterapeutimiz, İnanmıram, onun anası rəhmətə gedəndən sonra xeyli dəyişdi o. Anası nə vaxt rəhmətə gedib? 4 ildir. 4 il. Nə mənada dəyişdi? Evə şeyə sıxışmırdı, həyətə deyir, mən bura gəlmək istəmirəm, çıxıb gedirəm. Yəni anasına düşkün... Özündə qapanırdı həmişə. Yaxşı, bir psixologa, bir psixoterapeut yanına, mütəxəssis yanına getdi mi? Getdi, Bakıda müalicə olundu, getdi, pensiyada çıxa bilmədi, ağdaşda çıxartmadılar onu. Həyatın zərbələrindən yıxıla bilər də insan. Amma cəsəd əgər olubsa, Allah eləməz. Yaxşı, bu özünə qəst edibsə və yazıbsa da, bəs cəsəd? Çünki elə adamı atan gizlin öldürmür də özünü. Açıq şəkildə. 70% oldu. Həmən günü, itən günü kameralar saat neçədə çıxıb oteli, neçədə tərk eləyib? Nə? Buradakı xanım necə oldu? Burada xanım, hə? Necə? 9-da qalmış, sahildə görsənimsə. Saat gülləsində... Tək olub orada. Bəli. Orada görüntü olubdu 4 dəqiqə. 4 dəqiqədə neyiniyibdir? 4 dəqiqə kameraya tutur oranı, fırlanan kameraya 4 dəqiqə ərzində göstərə bilir. O da, hədun adı, körpünün üstündə bir 10 metr gedir, görüntü itir. Hansı körpünün? Saat gülləsinin qabağında var, ey. Dənizdə? Bəli. Körpü yox, ey, nə deyirlər buna? Keçid? Yox, bildim orada. Estakada, estakada. Estakadaya bir 10-15 metr gedir, görsənin nasıl görüntü yox. Dənizə girən hissədə. Bəli, bəli. Siz qardaşsınız onun. Bəli. Ümumiyyətcə, onun başqa bir, hansısa bir probleminlə bağlı eşitmisiniz? Yox, başqa bir... Yəni, necə problemdə? Yəni ki, elə bir, indi Aqsaqqal dedi, yəni özünə qapanması falan var idi, onu bildik. Bəs kənar bir şəxslə və yaxud da kənası bir istədiyi, sevdiyi qız falan belə bir şey var idi mi? Onlar olsa da bizdən gizlini saxlayıb. Bizdən gizlini saxlayıb. 4 il əvvəl xanımınız ölüb, hə? 6 il. 6 ilin 4 ilini deyirsiniz də dəyişib. Onun öz davranışında, hərəkətlərində, fiziki, xarici görünüşündə hər hansı bir dəyişiklik hiss etdiniz? Mikrofon. Həmişə özünə qapanırdı, evə gələn kimi fikirləşirdi, otururdu, nə deyirdin, cavab verirdi. Ki, mənə anam yoxdur buranı istəyir. Yəni, əgər dənizin içinə gedən o... 90%-dən çox olur artıq, belə düşünəndə. Məntiqlə belə çıxır da, özümüzü aldatmayaq. Yə, ondan sonra kameralar açmırlar ki, bilək ki, gedibdir, yoxsa yox. Yazıb aydınca qoyub. Ya da telefonda olan zəhləri açmırlar. Telefon onlardadır, polisdədir. Yox, qaytarıb verirlər şu an qardaşım. Sizdədir. Telefonda nə var? Telefon pozulub. Koddadır. Nömrələr hamısı pozulub. Nə? Nömrələr pozulub, danışıqlar pozulub. Aaa. Pozulubsa intihara oxşuyur, burada oradan intihara oxşuyur, həqiqət. İzləri itiriyib, heç kim günahlandırmaq istəmədiyi üçün intihara oxşuyur. İntihar ehtimalı 90%-dən çoxdur. Sizin Ruslar buna insinirovka deyirlər də, səhnələşdirmə. Yəni, əgər o qədər, o dərəcədə dərrakalı olub, IQ yüksək olsa, yalandan səhnələşdirə bilərlər intiharı. Necə ki, bu yaxınlarda da... Özünü yandırmaq üçün... Bəli, Bərdədə, Bərdədə... Sonradan müəyyən olundu ki, həmin orada... Borç var. O yanıq yerindən tapılan sümüklər insan sümüyü deyil.
Ve o neler eşidir. Orada büyük məbləğdən gedir deyə söhbət bu 145 dolar. Yox, Əli müəllimin sözündə həqiqət var. Elə insanlar var. Hətta özləri 5% ehtimal üzr istəyirəm. Olur da bir də görsə özünü ölmüş elan elətdirmə kimi bizim qanunumuzda belə bir mülki prosesal qanunvericiliyimizdə bir imkan var. Şəxs məsəl üçün 2 il, 5 il itkin düşəndən sonra tapılmayanda dən realda elə yerlərə getməsi ehtimal olmalıdır ki, məhkəmə onu ölmüş elan edir. Artıq o həqiqətən həyatda sağ olsa da məhkəmə qərarından ölmüşdürsə artıq ölmüş sayılır. Düzdür, sonradan gələndən sonra müəyyən məsələlər dəyişir, amma o dediyi məsələnin hətta hüquqi tərəf onun kimsə ona öyrədə bilər, özünün ağlına gələr, hansısa filmdə görə bilər. Gəncdir də, indi bu dəqiq filmlərə baxmaq da rahat. Amma yəni bu ola bilər, ehtimal. Tək elə olsun. Qardaşımız dedi ki, o eskada tərəfə gedəndə, indi fərz eləyək ki, bu dənizdə özünü intihar eləyik də, fərz eləyək, əgər eləyibsə. Axı, ölmüş şəxsin cəsadı hər bir halda suyun üzərinə çıxmalı idi, ən azından. 35 gündə çıxmalı idi. Və yaxud da ki, siz bunu neçə gündən sonra polisə vermişsiniz və yəni həmən gündə, həmən gündə polisə demişsiniz ki, axırıncı görüntü həmin yerdə olub, düzdürmü? Yəqin axtarış olub da orada. Böyük ehtimalla axtarış olub çıxmayıbsa, yəni bunun özünü intihar etmə ehtimalı sıfıra yaxınlaşır. Çünki bu cəsəd, əgər bu yer suya atırsa, çünki həkimlərimiz də bilir ki, üzr istəyirəm, cəsədin suda çürümə ehtimalı daha sürətlidir. Ehtimalı yox. Zəka səviyyəsi nə idi? Məsələn, təhsil səviyyəsi nə idi? Çox mu? Kompüteri, məsələn, kolleci kompüteri yaxşı bilirdi. Bilirdi kompüteri.